Evin ən mühüm cihazlarından biri də domofonlardır. Günün tələbi ilə insanlar bu aparatın daha müasirlərindən istifadə edirlər. Domofonlar təhlükəsizlik baxımından da əlverişlidir. Müasir domofonların ən əsas xüsusiyyəti onları internet şəbəkəsi ilə idarə olunmasıdır. Bu domofonları telefonla da izləmək mümkündür. Bu cihazın hərəkət reaksiyası da var. Belə ki, qapının qarşısında hərəkət olarsa, domofon həm şəkil, həm də 20 saniyəli videonu yaddaşa qeyd edir. Həmin an mobil telefona da bildiriş gəlir. Bu da yarana biləcək hər hansı təhlükənin qarşısını almağa imkan yaradır. Evdə olmadığınız halda belə qapınızı döyən olduğunu görə bilirsiniz. Əlavə olaraq, ağıllı ev sistemlərini də inteqrasiya eləmək olur ki, siz domofon üzərindən evin işığını, suyunu, qazını söndürə və yaxud yandıra bilərsiniz. Müasir domofonlarda mərkəzi sistemdən mesaj göndərmək də mümkündür. Bu baxımdan çox mənzilli binalar üçün də olduqca əlverişlidir. Hansısa bir çox mənzilli binadır. Biz orada smart domofonları quraşdırmışıq və kommunal vaxtı çatıb. Kommunal vaxtı çatdıqda artıq komendant mərkəzi sistemdən domofonlara xəbərdarlıq göndərə bilir ki, artıq sizin kommunalınızın vaxtıdır, kommunalı vaxtı-vaxtında ödəyin. IP domofonların evdən çıxmazdan əvvəl lifti çağırmaq funksiyası da var. Bu isə gedəcəyimiz yerə vaxtında çatmağa kömək edir. Günel İlgar, Emin Tağıyev, Nuray Mustafa, Teleser.